Bərdədə qələbə günü münasibəti ilə tədbir keçirilib. Faşizm üzərində qələbənin 70 illiyinə həsr edilən tədbirdə icra nümayəndələri, Böyük Vətən Müharibəsi veteranları və Bərdə Dövlət İdarə Etmə və Texnologiya Kollecinin tələbələri iştirak edib. Mərasim iştirakçıları əvvəlcə Qəhrəmanlar Parkında ana abidəsi önünə gül dəstələri düzüblər. Daha sonra isə tədbir Bərdə Şəhər Bir Saylı Uşaq İncəsənət Məktəbində davam edib. Əvvəlcə dövlət himni səsləndirilib, Böyük Vətən Müharibəsində və Qarabağ Savaşında şəhid olan vətən övladlarının xatirəsi yad olunub. Tədbirdə çıxış edənlər veteranları və tədbir iştirakçılarını qələbə günü münasibəti ilə təbrik ediblər və 1941-1945-ci illərdə faşizm üzərində qələbənin əldə edilməsində Azərbaycanın oğul və qızlarının qəhrəmanlıqlarından danışıblar. Bu günlərə onsuz da onlar dövlət qayğısındadırlar. Cənab prezidentin onlara qayğısı, diqqəti çox böyükdür. Ümumiyyətcə, Bərdə rayonunda 26 nəfər statistik məlumat olaraq, 26 nəfər müharibə veteranı var. Bunların 7-si bugünkü bizim toplantımızda iştirak ediblər. Tədbirdə iştirak edən müharibə veteranlarına hədiyələr təqdim edilib. Tədbir Bir Saylı Uşaq İncəsənət Məktəbinin kollektivi tərəfindən hazırlanan musiqili konsert proqramı ilə davam edib. Daha sonra veteranların şərəfinə çay süfrəsi açılıb. Səbiyə Əliyeva, Şamxal Cəlloğlu, Fəzail Səfərov, Səs TV Bərdə.